Hörmətli kanalın izləyiciləri, biz hazırda Ümid Partiyasının sədri İqbal Ağazadə ilə gündəmi müzakirə edəcəyik. Azərbaycanda gedən siyasi proseslər, Azərbaycan-Ermənistan problemi və eləcə də Jirinovskinin Azərbaycan xalqı haqqında dedikləri, yaxın şərqdə Talibanın hakimiyyətə gəlməyi və bundan sonra gedəcək siyasi proseslər yaxın şərqin hansı vəziyyətdə olacağını müzakirə edəcəyik. İqbal bəy, hər vaxtınız xeyir. Xoş gördük. Deməli, hazırda Ermənistanla Azərbaycan 10 oktyabrdan sonra iki tərəfli müqavilələr bağladı. Hazırda o iki tərəfli bağlanan müqavilələrin vəziyyəti nə yerdədir? Ermənistan tərəfi həmən müqavilələrə əməl edirmi? Və bir də ümumi olaraq Qarabağın sonraki statusu necə olacaq? Və Qarabağ Azərbaycanın tərkibində olacaq, yoxsa orada hər hansı bir qurumun qalması babətdir. Təşəkkür edirəm. İlk növbədə onu deyim ki, üç tərəfli müqavilə bağlanıldı 10 noyabrda. Amma müqavilədən sonra, elə dərhal sonra mənim də bir yazım olmuşdu və o yazıda da göstərmişdim ki, ayın 15-nə qədər bu müqavilənin ayrı-ayrı bəndlərindən çıxan sənədlər imzalanmalıdır ki, sonraki mərhələdə bunları həyata keçirmək daha rahat və asan olsun. Sonra tərəflərin heç biri bu məsuliyyətdən yayınmasınlar. Təəssüf ki, bunlar baş vermədi və yenə də çıxışlarımın birində Azərbaycanın dərhal sülh müqaviləsi imzalanması üçün Ermənistanla bir sənədin hazırlanmasını təklif etdim. Bugün də Azərbaycan tərəfi o sənədin üstündə israr edir, amma hələ sənəd ortaya çıxmayıb. Qarabağın növbəti taliyi necə olacaq? Qarabağın növbəti taliyi nə olmağından, necə olmağından, dinamikaların artıb azalmasından asılı olmayaraq Azərbaycan tərkibindən heç vaxt çıxmayacaq. Mümkün də deyil. Bu əslində Cənubi Qafqazda bütövlükdə siyasətin dəyişməsi ilə və yeni konfliktlərin, həm də daha amansız konfliktlərin yaranması ilə nəticələnə bilər. Ona görə də Rusiya çalışacaq ki, burada hələlik status quo-nu, indiki status quo-nu qorusun və Abxaziya, Osetiyada, Pridnestrovyada fəaliyyəti necə inkişaf etdirirsə, Dağlıq Qarabağ ətrafında da o cür inkişaf etdirsin. Hər şey bundan asılı olsun, tərəflər bunun ağzına baxsın, tərəflər bunun edəcəyinə bir söz deyə bilməsin. Həm də tərəflər arasında diyaloq və iki tərəfli münasibətlər yaranmasın. Rusiya anlayır ki, İki tərəfli münasibətlər yaranarsa, Rusiyanın bölgədəki rolu sıfır inəcək. Heç bir əhəmiyyəti olmayacaq. Ona görə də çalışır ki, düşmən tərəfləri yerində qalsın, arasında atəşkəs pozulsun, mövqələr dəyişikliyi baş versin, sərhəddə gərginliklər olsun, bir sözlə Erməni-Azərbaycan arasında dostluğa, səmimiyyətə və yaxud da gələcək əməkdaşlığa yönəlik hər hansı bir addım atılmaz. Təbii ki, bugün dostluq, münasibətlər, sistemi qurmaq çox çətindir. Konfliktin yaraları da təzədir, dərdləri, ağırları da təzədir. Uzun illər lazımdır ki, bu xalqlar dinc yanaşı və bir-birinə qarşı iddiada bulunmayan şəkildə yaşasınlar ki, münasibətlər sistemini fərqli bir yerə gətirib çıxara bilsinlər. Amma hər halda bunun üçün zəmin bugün tərəflərinə atəşkəsidir. Və o atəşkəs ki, əslində Ermənistan tərəfdən də bugün seçicidə, vətəndaş kimi də insanlar konfliktin olmasında o qədər də maraqlı görünmür. Əgər revanşist qüvvələri kənara çıxsa və hesab etsək ki, ümumi miqyasda bir təhlil aparsaq ki, Ermənistan müharibə mi deyir, yoxsa sülh mü? Qənaətimiz bu olar ki, Ermənistan tərəfi sülhə daha çox meyillidir, çünki Paşinyanın məğlub olmasına baxmayaraq, yenə də bu seçimlərdə Paşinyana səs verdilərsə, demək ki, müharibəni və yaxud da Azərbaycan torpaqlarına iddianı tərcih etmirlər. Sadəcə siyasi institutlar, siyasi maraq olan tərəflər və o cümlədən Rusiyanın nəzarətində olan hərbi qüvvələr yalnız bu məsələlərdə maraqlıdırlar. Qarabağın statusuna gəlincə, 20-25 min, 35 min adama status verilməsi dünyanın bugün heç bir yerində görünməyəmiş bir hadisə ola bilər. Hər kiçicik nümunələr var, San Marino nümunəsi var, Vatikan nümunəsi var, başqa nümunələr var. Lakin Cənubi Qafqazdakı konflikt və konfliktin xarakteri o nümunələrə söykənməyə və ondan yola çıxmağa imkan vermir. Burada situasiya bir qədər fərqlidir. Şimali Qafqaz xalqlarının həddən artıq çoxu müstəqil dövlət arzusunda olsa da dövlət deyil.
3 Cənubi Qafqaz Respublikasından ikisində ən azı etnik milli konfliktlər olsa da, amma əhalinin sayı kifayət qədər çox olan, yəni 30.000-dən 35.000-dən qat-qat artıq olan əhalilər var ki, onlar heç biri federativ və yaxud da konfederativ və yaxud da hər hansı bir statusdan yaşamağı ölkələri tərəfindən tərcih edilmir. Ona görə də güman etmirəm ki, konflikt məsələsi də bu şəkildə həll olsun. Rusiya çox istəyir ki, konflikt məsələsi yenidən masaya gəlsin, yenidən konflikt müzakirə olunsun. Sadə səbəbi var. Çünki Ermənistana ümidi olmayan və həmçinin əhalinin günü-gündən Dağlıq Qarabağ deyilən ərazidən köç etməsi Rusiyanın fakt qarşısında olur ki, səbəb burada əhali qalmayacaq və Rusiyanın da sülhməramlı missiyası dırnaq arası sona varmış olacaq. Rusiya nə etmək istəyir? Orada bir rəhbərlik yaratmaq istəyir. Ekstremal vəziyyətlərdə o statusu olan və statusun nəticəsində də Dağlıq Qarabağa rəhbərlik edən adamlar sanki Rusiyaya müraciət etmiş kimi bir bəyanatla çıxış edirlər və Rusiya regionunda qalır. Necə ki, Abxaziyada qalıb, necə ki, Asetiyada qalıb. Bugün faktik olaraq... Həmən 5 il tutaraq. Bəli, Rusiya buna çalışır ki, bu 5 il bitəndən sonra tərəflərdən biri birdən, xüsusilə Azərbaycan desə ki, artıq Rusiyanın sülhməramlı missiyasına ehtiyacı yoxdur, bu variantlar olsun. Ona görə də çalışır ki, hər hansı bir status olsun. Əvvəl Ermənistan və Azərbaycan tərəf, 10 noyabrda da tərəf Dağlıq Qarabağ deyil, Ermənistan və Azərbaycan da üç tərəfli müqavilə bağlanıb və yeri gəlmişkən qeyd edeyim ki, bu əslində çox böyük bir nailiyyət idi. Bişkek atəşkəs müqaviləsindən sonra 1994-cü ilin may ayının 12-sində, bilirsiniz ki, may ayının 12-sində bağlanılan atəşkəs müqaviləsində Dağlıq Qarabağın orada xüsusi imzası var idi və atəşkəs rejiminə rəyət olunması ilə bağlı onlar da öhdəlik tərəf götürmüşdü. Onun noyabr sazişinin üstünlüyü ondaydı ki, burada artıq Dağlıq Qarabağ tərəf kimi yox idi. Ermənistan-Azərbaycan tərəfi idi, müharibə aparan tərəflər kimi və üçüncü vasitəçi tərəf kimi Rusiyanın imzası var idi. İndi Rusiya çalışır ki, o imzanın yanına bir də Dağlıq Qarabağ əlavə olunsun və ona görə həm Fransanın, həm Qərbin, Qərb ölkələrinin, ATƏT-in Minsk qrupu ölkələrinin səyi ilə çalışır ki, özü bu məsələni gündəmə gətirməsi də bunları gətirsin və orada bir qondarma qurum yaransın ki, o qurumu da təbii ki, Rus sülhməramlıları orada da onlar daha çox idarə edəcəklər və gələcəkdə Rus qoşunlarının orada daimi qalması və yaxud da orada Rusiyanın tərkibinə keçmək kimi sərsəm bəyanatlar səsləndirən Jirinovski kimlərin arzularını həyata keçirmək üçün məsələyə o aspektdən yanaşa bilsinlər. Onun yerə qəliz oyunlar deyilir. Hər şey Azərbaycanın yanaşmasından asıldı. Təəssüf ki, Azərbaycanın diplomatik korpusu, Azərbaycanın Xaricişlər Nazirliyi gərəkilən çabanı ortaya qoya bilmir. Dəfələrlə qeyd etmişəm, yenə diplomatik korpusa, Xaricişlər Nazirliyinə səslənirəm. Hər gün sizin olduğunuz ölkələrdə işğal olunmuş torpaqlar və Azərbaycanın bugün istədikləri ilə bağlı, Azərbaycanın 44 gün apardığı savaşla bağlı sizin briefingləriniz olmalıdır. Sizin jurnalistlərlə, parlamentarilərlə, ictimai siyasi həyatda aktiv olan yerli nümayəndələrlə söhbətləriniz olmalıdır. Siz olduğunuz ölkələrin kütləvi informasiya vasitələrini işğaldan azad olunmuş ərazilərə və 21-ci əsrdə Azərbaycan xalqının başına gətirilənləri nümayiş etdirməyə dəvət etməlisiniz, gətirməlisiniz. Şəxs əlaqələrinizdən, ictimai əlaqələrinizdən maraqdan və s. tutmuş, o cümlədən parlamentarilləri gətirməyə bacarmalısınız və s. və s. Xarici İşlər Nazirliyi artıq Ermənistandan sülh müqaviləsini beynəlxalq ictimaiyyətinin müzakirəsinə təqdim etməlidir. Biz hansı sülh müqaviləsini təklif edirik? Bu sülh müqaviləsində nələr nəzərdə tutulur? Və beynəlxalq ictimaiyyəti fakt qarşısında qoymaq lazımdır. Azərbaycan Ermənistan ərazisinə keçmək istəyir və yaxud da militaristdir və yaxud da aqressiya nümayiş etdirir və s. kimi bəhanələr kəsmək üçün Azərbaycan sülh müqaviləsini işləyib beynəlxalq müzakirəyə təqdim etməlidir və onun böyük prezentasiyası keçirilməlidir. Həm daxildə, həm xaricdə səfirliklər, diplomatik korpuslar, diaspora nümayəndələri və s. ki, biz Cənubi Qafqazda sülh və əmin-amanlığın bərqərar olması üçün nələri təklif edirik. Bu istiqamətdə Azərbaycan çox şaxəli işləməlidir. O cümlədən əhalinin köçürülməsi və məskunlaşma istiqamətində, o cümlədən şəhərlərin bərpası istiqamətində hökumət çoxsaylı projelər qoymalıdır. Bir sahə üzrə, bir və yaxud da istiqamət üzrə yürüdülən plan uzun illər çəkəcək. Mən dəfələrlə qeyd etmişəm. Əgər keçən qaçqınçılıq dönəmində ümumən 300 min adam evlə təmin olunmuşsa, qaçqınlardan 300 min adam evlə təmin olunmuşsa, 300 min adam hələ ev növbəsində gözləyirsə, 400 min isə özü təmin etmişsə öz həyat şəraitini,
Düşünün ki, biz orada yenidən qurma və bərpa işlərində nə qədər ləngiyə bilərik. Ona görə bir neçə şaxədə, bir istiqamətində dövlət ağıllı, kənd ağıllı, şəhər istiqamətində layihə həyata keçirməlidir. Digər istiqamətdə minaları təmizləməlidir, əhalini buraxmalıdır və imkanlı adamların evlərini tikməsi üçün şərait yaratmalıdır. Necə ola bilir ki, qaçqınçılıq dövrəmində 400 minə qədər Qarabağlı özünə şərait düzəldə bilmişdi, özünün həyat şəraitini dəyişdirə bilmişdi. Hətta bəzən yerli insanlar arasında da çox belə bəzən narazılıqla qarşılanırdı ki, iki maşını var, evi var, filanı var. Onlar özləri düzəltmişdi, hökumət verməmişdi ki, ona. Hökumət heç kimə iki ev vermirdi. İndi imkan yaratmaq lazımdır, o adamlar gedib yerində də yaratsın. Mən dəfələrlə qeyd etmişəm ki, hökumət əvvəlcə qaçqınlara müraciət etməlidir. Kim öz evini özü tikə bilir? Mən əmin edirəm sizə, 35-40% qaçqın özü özünə ev tikməyi vəzifə kimi üzərinə götürəcək. Çünki torpaq onunsa, o yerinə qayıtmağı tərcih edəcək və s. və s. Bəli, quruluş, yəni o razılaşdırılmış və s. Amma bir şaxəli üzrə ağıllı kət və yaxud dağıllı şəhər layihəsi üzərində uzun illər demək, əhalinin köçürülməsinin perspektivinin qarşısını almaq bu doğru yanaşma deyil. Müxtəlif şaxəli, çox şaxəli burada köçürülmə və məskunlaşma siyasəti işlənilməlidir. Bir variant üzərində dayanmaq olmaz qətiyyətlə. Bir Kəlbəcərdə ağıllı kənd, ağıllı şəhər yarada bilməyəcəksən, relief imkan vermir, Laçında yarada bilməyəcəksən, Qubadlıda, Zəngilanda yarada bilməyəcəksən, sən bunu imkan vermək lazımdır, köçürülsün. O cümlədən Füzulinin, Ağdamın, Cəbrayılın da digər kəndləri, elə kəndlər var ki, sən Sirik istiqamətində nə yaradacaqsan ya Füzulinin Dağətəyi bölgələrində o ağıllı kənd variantını yarada bilməyəcəksən. Rayon mərkəzi aydındır, Füzulinin rayon mərkəzi, Ağdamın, Cəbrayılın rayon mərkəzi. Bu istiqamətdə işləyə bilərsən, amma kəndləri sərbəst buraxmaq lazımdır bu istiqamətdə. Bir neçə layihə salmaq olar ağıllı kənd, ağıllı şəhər. Maliyyə yardımı vermək olar, dəstək vermək olar, könüllülər özləri eləyə bilərlər və geniş qayıdış planı həyata keçirmək istəyirsə Azərbaycan, çox saylı vasitələr var bundan ötürü. Könüllərə müraciət edir, tələbələrin yay dönəmində müraciət edir, tələbələr gedir. İndi pandemiya dönəmidir, kiçici internet şəraitləri yaradır, orada günüz dərslərin keçirlər bəzi məqamlarda, bəzi. Bu vətən quruculuğudur, bu dövlət quruculuğudur və burada hər bir vətəndaşın iştirakı mümkündür. Bəli, kollektiv əməklə bunları, çünki bizim bunu ayrı-ayrı fərdlərin və yaxud da bütövlükdə dövlətin hesabına bərpa etmə imkanlarımız olduqca məhduddur. Biz də bunu başa düşürük. Ona görə deyirəm, o köçürülməni və məskunlaşmanı şaxələndirmək lazımdır, bir yerdə etmək olmaz. O cümlədən Qarabağın çox saylı su mənbələri var. Hökumət indidən ağıllı və strateji qurmalıdır. Bütün çayların hamısının dəryaçaları olmalıdır, gölməçələri olmalıdır ki, o dəryaçalardan, gölməçələrdən sonra suyun normal paylaşdırılmasını təşkil edə bilsin. Daha indi mövcud olan digər rayonlar kimi susuzluqdan əziyyət çəkməsinlər. İçməli su bazasını yaratmaq üçün fərqli strategiya qoymaq lazımdır. Bilirsiniz, dünya bu dəqiqə su problemindən çox böyük əziyyət çəkir. Halbuki Qarabağın içməli su bazasını təşkil etmək üçün çox nəhəng resurslar var və həm də relief imkan verir ki, qurulan bir su bazası, su dəryaçası bütün şəhəri təbii axarı ilə, artıq motorla və yaxud da gücləndirici qurğular vasitəsilə yox, birbaşa su ilə, öz axarı ilə su ilə təmin edə bilsin. Kəndlərdə buna o qədər də ciddi ehtiyacı yoxdur. Quyu imkanlarından, artezian imkanlarından çox geniş istifadə edirlər. Yenə deyirəm, infrastrukturu bütöv yaratmağa hökumət birdən qaçmamalıdır, çünki bu çox böyük vəsait tələb edir. İnsanlar məskunlaşdıqca infrastruktur yavaş-yavaş öz yoluna düşəcək və mən alqışladım Kəlbəcərə bir sıra emal sahələrini və yaxud da kənd təsərrüfatı məhsullarını istehsal edən sahələrin vaxtından əvvəl köçürülməsini, həm arıçıların köçürülməsini, həm heyvandarlıq sahəsində bir neçə sahibkarın artıq həmin əraziyə köçürülməsi, artıq digər rayonlarda da bunları həyata keçirmək lazımdır və geniş şaxələndirmək lazımdır. İqbal bəy, yaxın 10 illikdə ermənilər, yəni Ermənistan tərəfi və yaxud da belə deyək, bu dedikləri onlarına dağılıq Qarabağ. Yenidən revanş götürüb müharibə tələbi ilər üstünə bilərmi? Yoxsa ümumiyyətlə bu cür imkanları... Mütləq olacaq. Yox, heç bir imkanlar tükənməyib. Əvvəla Cənubi Qafqazda, o cümlədən Azərbaycan və Ermənistanda siyasətin predmetlərindən və şüarlarından biri Ermənistan-Azərbaycan münaqişəsi olub bütün dönəmlərdə. Hər kəs daxili siyasətdə də seçiciyə yönəlik mesajlarda da, oponentlərinə yönəlik mesajlarda da bundan istifadə ediblər. Elə son
20 iyun seçkilərini, 2021-ci il seçkilərində Köçəriyanın və demək Paşinyanın bir-birinə yönəlik mesajlarda daha çox bu faktordan istifadə etdiyinin fərqindəyik. Əgər bu faktor varsa hökmən orada revanşizm də olacaq. Bu problem həll olunmuyor. Bu problemin həll olunması üçün dövlət sərhədləri tanınmalıdır və xalqların suverenliyi tanınmalıdır. BMT-ni qəbul etdiyi sərhədlər çərçivəsində tərəflər bir-birinin ərazi bütövlüyünə hörmət ifadə edən sənədə imza atmalıdırlar. Bu olmayacaqsa revanşizm hər zaman olacaq. Nə qədər ki Rusiya var, nə qədər ki Rusiya orada 20-25-30 min adamın üzərində alver etməyə çalışır və Cənubi Qafqaz siyasətini dəyişmək istəmir. Proses bu cür davam edəcək. Biz hər zaman hazırlıqlı olmalıyıq. Keçən həftə Jurnovski belə deyək də Azərbaycan xalqını təhqir etdi. Sizcə Jurnovski özü danışırdı, yoxsa danışdırdı? Mən həmişə qeyd etmişəm ki, dostların nə dediyinə fikir verin, düşmənlərin niyə dediyinə. Jurnovski nə dediyi məni maraqlandırmır. Jurnovski Azərbaycan xalqını da təhqir edəndə, bütövlükdə toplum olaraq, ayrı-ayrı fərdləri də təhqir edəndə, ölkə başçısında ünvanına sərt sözlər deyəndə, mən onun hamısını özümüzə götürürəm, Azərbaycan adına götürürəm. Çünki hamımız azərbaycanlıyıq və bu hamımıza aiddir. Bu bir gün ölkə başçısına dedi, dünən İqbala dedi, sabah İsfəndiyar Vahabzadəyə deyəcək kimi ifadələrdən qaçmaq lazım. Biz nəhayət toplum olaraq mənafi və maraqlarımızı birgə müdafiə etməyi və birgə savunmağı artıq bacarmalıyıq. Jurnovski Azərbaycana qarşı danışır. Niyə danışır? Nə danışdığı mənə maraqlı deyil. Çünki Jurnovskini ciddi adam hesab etmirəm. İstər Rusiya siyasətçi üçün, istərsə də bölgə siyasətçiləri üçün. Amma niyə danışdığı mənim üçün çox maraqlıdır. Jurnovski əslində Rusiya hakim dairələrinin və Rusiya siyasətinin alt qatında diplomatik normaların ziddinə olaraq danışılmayanları ölkə başçısının adından danışır. Rusiya hökumətinin adından danışır. Rusiya hakimiyyətinin adından mesajlar verir. Biz bunun bariz nümunəsini çox-çox ölkələrdə görmüşük, xüsusilə Rusiya tipli ölkələrdə və Rusiya əslində Azərbaycana yönəlik siyasətində hələ istədiklərini ala bilməyib. Cənubi Qafqaz sindromunda bugün çabalayır Ermənistan-Azərbaycan münaqişəsi istiqamətində. Rusiya figurları, daşları yerinə oturda bilməyib. Məsələn, Abxaziya və Osetiyada çox rahat idi. O getdi, özü oturdu orada, problemləri həll etdi. Amma burada tərəflər var və tərəflər o daşların yerinə oturmasına imkan vermir və fərqli tərəflərin də prosesdə iştirakına maraq göstərirlər. Ermənistan qərbin gəlməsinin tərəfdarıdır, Azərbaycan Türkiyənin gəlməsinin tərəfdarıdır və Rusiya bu yerlərdə sıxılır və s. Rusiya ona görə təzyiq imkanlarından və hədə qorxudan əl çəkmir. Biz bu tipli məsələlərdə qəbul etməliyik ki, Rusiyanın regiondakı gücü də var, imkanları da var, lakin Azərbaycan tərəfi də bu məsələlərdə maraqlarımızı və mənafilərimizi qorumaq üçün mümkün olan bütün variantların hamısından maksimum dərəcədə yararlanmalıdır. Başlıcası, Azərbaycan tərəfi diplomatik masada ləngiməməlidir. Bu ləngimə prosesi var Azərbaycanın diplomatik masada. Azərbaycan tərəfi operativliyi təmin etməlidir. Azərbaycan tərəfi vaxtında tərəfləri məlumatlandırmağı və baş verən hadisələrin mahiyyəti barədə düzgün informasiya çatdırmağı bacarmalıdır. Qərbə bugün informasiya düzgün çatdırılmır. Kütləvi informasiya vasitələrinə də, dövlətlərə də. Azərbaycan sərhədlərini müəyyənləşdirmək istəyir, hansı ki o sərhədlər BMT tərəfindən Azərbaycan tanınıb, dünyada bizi az qalar əzil eləməyə gətirib çıxarır ki, sən demə Azərbaycan Ermənistan sərhədlərinə girib, halbuki Azərbaycan heç kimin sərhədlərinə girməyib. Burada operativlik yoxdur, burada informasiyanın düzgün çatdırılması yoxdur, diplomatik korpus bu istiqamətdə zəif fəaliyyət göstərir. Diasporanın bura aidiyyəti yoxdur, bu diasporanın işi deyil, bu diplomatik korpusun işidir. Bunu diplomatik korpus həyata keçirməlidir. Səfirlər heç olmasa həftədə bircə dəfə. İş başlayanda, həftə başlayanda bircə dəfə briefing keçirtməlidirlər. Xəritə ilə, elektron xəritə ilə göstərməlidirlər sərhədlərimizi, biz indi hansı yerdəyik, hardan hara irəliyirik, o ölkənin kütləvi informasiya vasitələrinə, yenə deyirəm, ictimai siyasi adamlarına, parlamentarilərinə məlumat verməlidir. Elektron xəritədə qoyursan, göstərirsən, hardan hara irəliyirik, bizim sərhədlərimiz haradır, bu sərhədlər nə vaxt tanınıb BMT tərəfindən, biz Sovet dönəmində hansında olmuşuq, biraz da irəli gedirsən, Cumhuriyyət dönəmində SSR-in əlimizdən aldığı torpaq
torpaqları göstərsən, bunlar bizim əlimizdən alınıb, biz gəlib bu yerə çıxmışıq. Və s. təbliğat necə olur? Təbliğat belə olur, informasiya da belə olur. Və həvəsləndirirsən, o ölkənin kütləvi informasiya vasitələrinin dağıdılmış Azərbaycan torpaqlarının gəlişi. Mən əminəm ki, hansı ölkədə işğaldan azad edilmiş Ağdama, Füzuliyə, Cəbrailə, Qubadlıya, Zəngilana, Laçına, Kəlbəcərə insanlar gəlib o vandalizmi, o vəhşiliyi faunaya, floraya, təbiətə, məzarlığa, mən insana demirəm, evlərə vurulan o dəhşətli zərbəni görmüş olsa, insanlar sadəcə deyər ki, bu 21-ci əsr insanın etdiyi şeylər deyil. 21-ci əsr insanı təbiətə, faunaya, floraya, məzarlığa, daşlığa, məscidə, dəyərli yerlərə bu cür münasibət bəsləməz. Bax, bunları gətirmək lazımdır. Niyə? Bugün dünya orada, dünyaya bugün hər gün oradan bir məlumat getməlidir. Çox təəssüflər olsun ki, getmir. Niyə Evrenews-də biz o məlumatı verə bilmirik, CNN Türk'də veririksə, CNN-in özündə verə bilmirik. Çünki işləmirik, işləsək verərik. Bu həm də biraz da pula bağlıdır, biraz da pul buraxılmaq lazımdır, həvəsləndirmək lazımdır, lobbiçilik fəaliyyəti həyata keçirmək lazımdır. Yəni, çox işlər var. Ona görə də hesab edirəm, bu işlərdə biz ləngiməməliyik və ona görə də Jirinovski və Rusiyanın istəklərini zamanında əngəlləmək üçün operativliyə böyük ehtiyac var. Baxın, biraz da geriyə qayıdaq Bayraqdarlıq Qarabağ məsələsinə və ya Qarabağ məsələsinə, necə də sənədlər. Tərəf olaraq Türkiyədə müəyyən qədər burada rol aldı, bir mərkəz yaratdılar. Sizcə Türkiyə ortada hazırda görünür, sanki elə bir ki, yoxa çıxdı. Türkiyə elə də rahat deyil Cənubi Qafqaz siyasətinin içərisinə girsin. Baxın, tarixə dediniz, biraz geriyə qayıdaq, lap geriyə qayıdaq. Türkiyə Osmanlının son illərindən bu yana Cənubi Qafqazdan çıxıb. Hətta biraz da əvvələ 7-8 Səfəvilərdən sonraki dönəmlərdə faktik olaraq Cənubi Qafqazdan çıxıb. Cənubi Qafqaz çox təəssüflər olsun ki, Türkiyənin əhatə dairəsində 1500-lərdən sonra yavaş-yavaş uzaqlaşmağa başladı və Türkiyə indi qayıdır Cənubi Qafqaza. Hansı dönəmdə Türkiyə bu Cənubi Qafqazda olub ki, 1918-ci il xaric Azərbaycan Cumhuriyyətinə müraciətindən sonra Bakının işğaldan azad olunmasını götürməsək, başqa dönəmlərdə 1813-cü ildə Azərbaycan parçalanıb, 1828-ci ildə Azərbaycan parçalanıb, piyasada Türkiyə olmayıb, ortada Türkiyə olmayıb, Gürcüstanın taliyyə həll olunanda Türkiyə olmayıb, Şimali Qafqaz xalqlarının taliyyə həll olunanda Rusiya Türkiyə olmayıb, Rusiya və İran ortada olub. Bütün bunlar hamısı onu göstərir. Türkiyə xeyli zamanlıydı, bölgədən çıxmışdı və bölgəyə indi qayıdır və qayıdışı da elə də rahat deyil. Çünki müqavimət göstərən təkcə Rusiya deyil və Türkiyə də sonsuz gücə malik deyil ki, dünyanın hər bir tərəfindən hər bir şeyə ayaqlaya da və gələ dura deyər ki, bura həm də mənimdir və mənim həm də maraqlarım var. İri dövlətlərdə, həm də üzv olduğu NATO dövlətlərinin özü belə Türkiyənin region siyasətinə, Orta Doğu siyasətinə, Cənubi Qafqaz siyasətinə o qədər də isti baxmırlar. Türkiyə, təsəvvür edin ki, obrazlı ifadə etsə, iynə ilə gör qazır və çox böyük çətinliklə bu mövqələri əldə etməyə çalışır. Ona görə Türkiyə üçün də asan deyil və Türkiyə regionundadır. Bu və ya digər şəkildə ən azı Rusiyanın toqquşduğu bir neçə yerdə Türkiyə var. Suriyada Türkiyə var, qismən Ukraynada və Kırım məsələsində Türkiyə bugün nə qədər suskun olsa da Türkiyə var, Azərbaycanda Türkiyə var, sabah Orta Asiya Cumhuriyyətlərində olacaq, çünki Talibanın gəlişi Orta Asiya Respublikalarında da ən azı dəngələri pozacaq. Baxın, Jurnovskin cavabını İsfəndiyar müəllim deyirdi. Sizcə İsfəndiyar müəllim düzgün mü strategiyadır doğru cavab vermək, yoxsa Azərbaycan dövləti elə bir cavab verməliyidir? Azərbaycan dövləti protokol və etiket normalarına uyğun olaraq bu tipli məsələlərdə notalar verə bilər və s. mövqələr ifadə edir. Amma bugün İsfəndər Vahabzadənin üzərinə gedənlər, İsfəndər Vahabzadədən fərqli şeylər gözləyənlər. Niyə düşünmür ki, İsfəndər Vahabzadə təqaüddə olan bir keçmiş məmurdur? Kimə nə aidiyyət var, o nə danışır? Necə danışır? Dövlətin məsuliyyətini İsfəndər Vahabzadə mi daşıyır? Dövlət adına mı çıxış edir? Onun çıxışlarından dövlətin vahid siyasətinə aidiyyəti var mı? Gündə neçə Azərbaycanını öldürürlər Rusiyada, neçə Azərbaycanını asırlar, neçəsinin milli məsələlərə görə doğruyurlar, neçəsinin də tabutu gəlir bura və Jirinovski kimlərdə çıxır, tövrükdə Azərbaycan toplumu təhqir edir. Niyə onda Rusiya heç bundan narahat olmur? Deyir, o bizim rəsmi siyasətimizin həyata keçirəsidir. Adam deyil. Dumanın üzvü.
Böyük bir LDPR qrupunun rəhbəri olan Jirinovski danışanda belə Rusiya deyir ki, o bizim rəsmi siyasətimizi həyata keçirən deyil, müstəqil deputatdır və yaxud da başqa partiyadan olandır. İsfəndiyardan niyə narahatlar cəmiyyət onun üzərinə gəlir? Kimisə təqdir edib. Cəmiyyət bir rəng ola bilməz. Hey, İsfəndiyar Vavzadə o cür ifadə edib fikirlərini. Olsun. Sən o cür ifadə etməsən, başqa cür ifadə et. Dövlətdə təmsil olunarsa da dövlətin özünün etiket normaları var, prinsipləri var və dövlətin yanaşmaları var. Və Azərbaycan-Rusiya münasibətlərinə məsul olan İsfəndiyar Vahabzadə deyil, Azərbaycan dövləti də, Azərbaycan hakimiyyəti bütövlükdə cavab versinlər və Rusiyaya da çox rahat cavab verə bilərlər. Amma çox təəssüf edirəm ki, Azərbaycan cəmiyyətində İsfəndiyar Vahabzadənin üzərinə gedənlər oldu bundan bağlı. Kimdir İsfəndiyar Vahabzadə? İsfəndiyar Vahabzadə bir təqaüdçü, Azərbaycanı sevən böyük Türkçü, böyük Azərbaycanlı, Bəxtiyar Vahabzadənin oğlu. Bu da fikirlərini belə ifadə edir. Jirinovski kimi bir nadanın, Jirinovski kimi bir siyasətin əxlaqsız klonu olan birinə bu şəkildə cavab verir. Siz nədən əndişə doğurusunuz? Hə, kimsə deyir ki, o etiket normalarını aşır böyük bir xalq haqqında və s. Cavab verdiyi adam da Azərbaycan xalqı haqqında eyni ifadələrdə bulunmuşdu. Biz Azərbaycanda məşhur bir misalı unutmayaq. Döymə taxta qapımı, döyməsinlər dəmir qapını. Nə deyirlər? Ona da o cür cavab alırlar. Ona görə də hesab edirəm ki, İsfəndiyar Vahabzadəni cəmiyyət müdafiə etməlidir. O da cəmiyyətimizin bir parçasıdır. Deməli, Taliban məsələsinə qayıdaq. Taliban bir neçə günə demək olar ki, paytaxta daxil olmaqla Əfqanistanın 90%-dən çoxunu götürüb, nəzarətinə götürdü. Bu qədər sürətlə, demək olar ki, bir qumbaratan və bir avtomatla hakimiyyətə bu qədər gəlməkdə sizcə Amerikanın rolu var idi mi ki, Taliban bu qədər... Amerikanın rolu buradadır. Amerika qurduğu bir projedən qısa müddətdə düzdür. Trump dönəmində imtina etmişdilər, amma Biden çox sürətlə həyata keçirdi və faktik olaraq onların hakimiyyətinin, yəni Qaninin hakimiyyətinin, prezident Qaninin hakimiyyətinin arxasız olduğunu göstərdi və çox təəssüflər olsun ki, puştular da Talibanın yanında, Əfqanlar da Talibanın yanında yer aldılar. Məsələ bu qədər sadə idi. Əhali faktik olaraq Talibana müqavimət göstərə bilmədi. Çox az sayı insanlar var idi ki, bu prosesin içərisində iştirak etdilər. Ümumiyyətlə deyim ki, yaxın şərqdə teokratik dövlətlərin yaranması, yeni dini ideoloji dövlətlərin yaranması yaxşı perspektivdən xəbər vermir. Bu bir neçə istiqamətdə təhlükə törədəcək. Birinci təhlükə törədəcək istiqamət ətraf dövlətlərlə ideolojilərin, dini ideolojilərin ixracı məsələsi ortaya çıxacaq, xüsusilə Orta Asiya. Biz məsələn İranın bura ideoloji ixracı etməsini nə unutmuruq, nə də heç zaman yadımızdan çıxartmırıq və bilirik ki, daimi çalışır ki, çevrəsində olan dövlətlərə ideolojilər ixrac etsin. İran bu istiqamətdə çalışırdı, amma İran hələ Azərbaycanda bu məsələlərdə Azərbaycan tərəfi biraz daha açıq cəmiyyətdir, daha Azərbaycan cəmiyyəti elmli və təhsilli cəmiyyətdir. Orta Asiya Cumhuriyyətlərinin böyük bir hissəsi, xüsusilə Özbəkistan və Türkmənistan istiqamətində xurafatın sürətlə yayıldığı bölgələr var. Tacikistan, heç Tacikistan artıq bu istiqamətdə poligona çevrilmiş bir yerdir. Mən Türk Cumhuriyyətlərini nəzərdə tuturam. Orta Asiyaya bu istiqamətdə böyük bir axın gələcək. Həm Əfqanlar gələcək. Gələn Əfqanlar da hədiyə deyirlər. Onların da düşünmüyün ki, çox yüksək inkişaf etmiş intellekti və yaxud da dünyəviliyi və s. var. Yox, onların da böyük əksəriyyəti elə həmin Talibanın biraz başqa rəngidir, biraz fərqli şəkildə yaşayacaq. Lakin daha qorxulu məsələ bu problemlərin dünyanın böyük bir qismini həm də Çinə doğru xətt açacağını gözləyir. Mən də 2016-cı il müsahibələrimin birində qeyd etmişdim ki, Amerika Birləşmiş Ştatları Əfqanistandan çıxacaq. Dağıdılmış İslami birliklər, IŞİD, Əl-Qaida və digərlər Əfqanistanda toplaşacaq. Və oradan Çinə doğru yürüyüş başlayacaq. Bilirsiniz, Əfqanistandan Çinin də sərhədi var. Və bunun alt bazası kimi göstərmişdim ki, Çində Uyğur kimliyi
uğrunda mübarizə gedir, türk kimliyi uğrunda. Dünyanın bir aparıcı dövləti, mediyası və yaxud da parlamentarilər buna münasibət bildirənlər orada türk kimliyindən danışmır, müsəlmançılıqdan danışır. Və bu əslində həmin birliklərə mesajdır, yol xəritəsini göstərir həmin insanlara ki, siz növbəti yol xəritəsində harada dayanacaqda dayanmalısınız. Müsəlman hərəkatı prosesini qabardırdılar ki, o dini qruplarında ora yollar açılsın, türk demək xoş olmayan münasibətləri, oradakı 30 milyon, 35 milyon, 40 milyonluq Uyğurun da həyatına təsir göstərir və orada müsəlmançılığa görə deyil, daha çox türkçülüyə görədir. Amma dünyanın nə aparıcı medyaları, nə parlamentarları bununla bağlı qərar qəbul edən, istər Böyük Britaniya, istər Amerika, istər Almanya və s. ölkələr qəbul edib parlamentlərində Uyğurlarla bağlı sənəd, orada türk kimliyi göstərilmir, Uyğur kimliyi göstərilmir, məhz müsəlman faktoru qabardılıb. Bu qabardılmanın arxasında, yenə deyirəm, o bir yol xəritəsi dayanır. Çünki Orta Doğuda Suriya ilə, İraq ilə və digərləri ilə fərqli iqtisadi projelər var. O qüvvələr oradan uzaqlaşdırılmalıdır, yavaş-yavaş çıxmalıdır, orada yeni dövr başlamalıdır Orta Doğuda, çünki həqiqətən çox uzanıb proses. İndi Əfqanistanda o proses başlamalıdır, orada mümbir şəraitdir, biraz sərbəst hərəkət edən Pakistan təhlükədə olmalıdır, biraz Əfqanistan-İran arasında münasibətlər, biraz da Rusiyanın nüfuzu olan Orta Asiya Cumhuriyyətlərinə proses keçməlidir və Çinə doğru keçməlidir. Hər kəs narahat olmalıdır. Yəni, bir prosesdən təkcə Orta Doğudakı dövlətlər yox, bir sıra dövlətlər. Və nə olmağından dediklərimizin yanlış ola biləcəyi ehtimallarını da nəzərə alsaq, nə olmağından asıl olmayaraq, teokratik dövlətlər dünya üçün həmişə təhlükəlidir. İstər o İslam faktor üzərində qurulsun, istər Xristiyan faktor üzərində qurulsun, istər Buddizm və yaxud başqa bir təriqət və yaxud da cərəyan üzərində, nə üzərində qurulmağından asıl olmayaraq, dini dövlətlər insanlıq üçün təhlükədir. Niyə təhlükədir? Çünki azadlıq üçün, demokratiya üçün məcburiyyət var. Məcburiyyət insanları fərqli çətirlərlə və fərqli dəyərlərlə, fərqli qanunlarla yaşamağa vadar edir. Bu məcburiyyət çox pis şeydir. Bəzi təhlilçilər bildirirlər ki, Amerikanın bu qədər seyirci mövqə tutmağı sırf belə deyək, regionda Talibanın Rusiya və İranla sonradan, daha sonralar kəllə-kəlləyə gətirməsinə gətirib çıxarda bilər. Orada məsələn, mən Rusiyanın, əgər belə etsə bilmirəm, müsahibə geniş gedə biləcəyəm hamısı, amma mən qeyd edeyim ki, Rusiyanı bugün Amerika Birləşmiş Ştatları ilə ziddiyyət təşkil edən siyasət yürütdüyünü və yaxud da bir-biri ilə düşmən siyasət yürütdüyünün qəbul etmir. Rusiya və Amerika Birləşmiş Ştatları bütün hərəkətlərində bu və ya digər şəkildə razılaşırlar və bir yardım atırlar. Və bu kimin üçünsə sensasiyon ola bilər. Yox, mən dəfələrlə təhlil edərək qeyd etmişəm. Məsələn, Rusiya yeni dövrdə Amerika Birləşmiş Ştatlarının yerini və rolunu dünyada möhkəmləndirən və sübut edən faktorlardan biridir. Rusiya olmasa bu prosesi aparmaq çox çətin olar. Onda dövlətlər mərkəzdən qaça bilər, güc mərkəzlərindən qaça bilər, Amerikanın böyüklüyünü və hegemonluğunu qəbul edə bilməz, ona sığınmaz. Amma Rusiya olduqca tərəflər qütbləşməni yarada bilirlər. Rusiya, Amerika qütbləşmənin suyunu surətdə yaradırlar. Elə bu İslam faktorunun özü 94-cü ildən ta 2005-ci ilə qədər bu faktor üzərində qurulmuşdur dünya və ona görə də Türkiyədə İslamı qüvvələrin hakimiyyətə gəlməsini ilimli İslam modeli şəklində təklif etdilər və onu gerçəkləşdirdilər. Amma dünya indi o məsələdən qaçdı. Çünki İslam rəqib meydançı olanda onun hər birində Amerika iştirak etməli olur qüvvə kimi. Baxın, Əfqanistanda iştirak etdi, İraqda iştirak etdi, Suriyada iştirak etdi, Liviyada və s. hər bir yerdə. Amma iştirak Amerika üçün ziyan verir. Amerika elə bir rəqib istəyir ki, elə bir rəqib ideoloji və tərəf istəyir ki, özü iştirak etməsin, lakin özü ondan bəhrələnə bilsin. Rusiya belə bir rəqibdir. Rusiya iştirak edir, Amerika iştirak edir. Rusiya arada iştirak edir, Ukraynada, Qırımda, Gürcistanda, Ermənistan, Azərbaycanda, indi gedəcək Orta Asiyaya, Moldovada bu proses gedəcək. Mən sizə əmin edirəm,
Belarusiyada bu proses gedəcək və Belarusiyanın da bir hissəsi eynən Şərqi Ukraynanın taleyini yaşayacaq bunu. Heç unutmayın, bunu deyirəm, sadəcə baxın. Və maraqlı bir faktor deyim sizə, bu olduqca düşünməli olan bir məsələdir əslində. Saakashvili Amerika Birləşmiş Ştatlarının və Qərbin adamı. Abxaziya və Asetiya işğal faktoru kimi o qoşunları Saakashvili hakimiyyətə gələndən sonra gətirdilər. Ukrayna hakimiyyətdə olarkən Poroshenkonun dönəmində Amerika Birləşmiş Ştatlarının adamı idi. Kırım, Donbas məhz həmin dönəmdə Rusiya qoşunlarının ayaqları altında qaldı. Dağlıq Qarabağ və Azərbaycanda Rus qoşunları məhz Paşinyan, yəni Amerika Birləşmiş Ştatlarının qərbin adamı olan adam gələndən sonra gəldi. Və bütün bunlar mənə onu deməyə əsas verir ki, Rusiyanın harda olmasını belirleyen hem de Amerika Birleşmiş Ştatları. Ve Rusya'nı getirir bölgeye ve sonra onun üzerinden artık başlayır öz nüfuzunu ve öz mövqelerini möhkəmlətməyə ve korumağa. Ve onun niye adamlarını tek bırakır Amerika? Tek bırakmır, niye? Eksine. Adamların yanında olur, deyir sənə pul veririm, para veririm, ama indi Rusya da gəlib ora, çıxıb ora. Sizce Saakashvili, Abxaziya ve Asetiya meselesinde 2008-ci ilde Amerika Birleşmiş Ştatları kömək eləyə bilməzdi mi? Etmedi. Sizce Ukrayna meselesinde, Kırım meselesinde kömək eləyə bilməzdi mi? Edərdi, etmedi. Belarusiyada 25 yaşlı bir blogerin, bir sayt rəhbərinin təyyarədən düşürülməsi Amerika üçün həyatı məsələ oldu. Hər cür şərtlər qoydular və sonda Lukashenko seçkiyə və hakimiyyətdən getməyə belə razılıq verən bir xətt qoydu. Amma o boyda Kırım, 16 milyonluq Şərqi Ukrayna, Donbas və s. Lugansk hamısı işğalda qaldı. Söz oyunundan o tərəfə keçmədi heç nə. Niyə? Nədən ötürü? Demək ki, Rusiyanın orada olması onlara sərf edir. Gələcək Amerikan nüfuzu üçün oynanan oyundur. Gələcək Amerikan yox, hər kəs öz nüfuzu üçün oynayır. Amerika da öz nüfuzu üçün oynayır. Amerikanın, fərz edək ki, rəqib yoxdur. Amerika düşmən bəlləməyib. Dünyada düşmən də yoxdur. Hər kəs, niyə hər kəs Amerikanın çətirinin altında yığışsın ki? Nədən? Niyə yığışsınlar ki? Daha demokratik, belə deyək, özünü göstərir. Daha demokratik, həm də himayəçi kimi göstərir. Baxın, biraz da uzağa geçsək. Böyük Britaniya, demək, Avropa Birliyindən çıxdı. Niyə çıxdı? Gözləyirdilər ki, Avropa Birliyi dağılacaq. Fransa və Almanya Avropa Birliyini dağıtmaq. Avropa Birliyi dağılmış olsaydı, kiçicik Polşadan başlamış ta Macaristana qədər bütün yerlərin hamısında Amerika Birləşmiş Ştatları daha ciddi kök salmış olacaqdı. Bu olmadı, bu proses olmadı. Ondan sonra ikinci variant kimi Rusiya variantı ortaya çıxdı və Rusiyanı post-sovet ölkələrinin üzərinə saldılar irəliləməyə, həm də fərqli şəkildə. Bilirsiniz, biz nəhayətdə dünyanın da baş verən proseslərə hər kəsin öz marağı çərçivəsində düzgün qiymət verməliyik. Rusiya agressordur. Amerika onun agressivliyindən və agressor olmasından, işğalçı olmasından istifadə edərək onu bir qədər önə buraxır. Onun formasında o öz mənafilərini gözləyir, Avropa Birliyi öz mənafilərini gözləyir. Biz burada düzgün siyasət və düzgün qərarlar qəbul etməliyik ki, bizim marağımızı tapdalamasınlar və heç kimlə mədət ummamalıyıq bu istiqamətdə, heç bir dövlətdə. Hə, Rusiya bizim qonşumuz olaraq düşmənimizdir. Tutaq ki, bir başqası bizdən biraz uzaq olaraq bizim maraqlarımız uğrunda mübarizə aparmır. Maraqlarımız uğrunda mübarizə aparan özümüz olmalıyıq, başqa iş kimi. Dünya fərqli bir siyasət üzərində yürüdülür. Çox təəssüf ki, Azərbaycanda da bunu hələ başa düşmürlər. Hələ Azərbaycanda böyük əksəriyyət elə bilir ki, pafosla ya demokratiya uğrunda, ya dəyərlər uğrunda mübarizə apardığını bəyan etmək kimisə xoşuna gələcək. Mən Azərbaycanda demokratiyanın da qurban verildiyini görmüşəm. Azərbaycanda seçkinin də qurban verildiyini görmüşəm. İnsan haqlarının da qurban verildiyini görmüşəm. Ərazilərin də qurban verildiyini görmüşəm. Hər şeyi görmüşəm və təhlil edərək gəldiyim nəticə budur ki, biz millət olaraq
hakimiyyətimizi də özümüz dəyişməliyik, maraqlarımızı da özümüz müdafiə etməliyik, torpaqlarımızı da özümüz qorumalıyıq. Sadəcə elə bir yerdə olmalıyıq ki, hər kəs bizim maraqlarımızla və edə biləcəklərimizlə hesablaşsınlar. Biz dünyaya güc nümayişində böyük şeylər əldə edə bilmərik. Lakin region siyasətini durdurmaq və region siyasətini maraqlarımıza və mənafilərimizə yönləndirmək üçün əlimizdə böyük imkanlar var. İri dövlətlərin region siyasətində, Cənubi Qafqaz siyasətində edə biləcəklərimiz çox şey var. Çünki o maraqlara həm toxuna biləcək, həm maraqların təmin olunması istiqamətində bizim mövqe, aparıcı mövqedir, əsas mövqedir və biz bundan istifadə etməliyik. Sizcə kənar təsirlər olmadan ölkədə nəyisə dəyişmək mümkün olur? Əlbəttə. Niyə dəyişmək mümkün olmur ki? Niyə olmasın ki? Niyə olmasın ki? Dəyişəcək siz mən. Fərz edək ki, Azərbaycan xalqının 1 milyonu küçələrə çıxıb da hakimiyyətini dəyişməsini neyəcəklər? 1 milyonu qıracaqlar. Nə absurd şeylərdir bunlar. Heç kimdə dəyişmək, hakimiyyət də yavaşı deyəcək ki, çıxıb gedirəm. Hə, əvvəlcə o, onu təşkil etmək lazımdır. Ondan, mən Amerikanın və ya Rusiyanın, Almaniyanın və yaxud da İranın, Türkiyənin və yaxud da Pakistanın burada dəyişəcəyi hakimiyyətdə Azərbaycan xalqının marağından çox öz ölkələrinin maraqlarını güdəcəyini gözləyirəm. Mən isə istəyirəm ki, bütün hallarda o hakimiyyəti xalq dəyişsin və o hakimiyyət xalqa qulluq etsin.